Salamu alaykum dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır qəsəbəsində çox gözəl, əşyalı, ala yola yaxın, paket sənəd olan, baxın belə bir villa üslubunda inşa olunmuş həyət evini sizə təqdim edirəm. Dəyərli izləyicilər, ev 2 mərtəbə plus mərtəbə hündürlüyünü böyük bir zəmsi var. Hər mərtəbəsi monolit betondur. Videonun əvvəlində qeyd etdim ki, yəni ipotekası hazır olan şəxslər üçün gözəl bir təklifdir. Paket sənəddir. Evdə yaşayışa yaşay, aid hər bir Yəni incəliyinə kimi düşünülüb, hazır vəziyyətdə köç yaşayə vəziyyətində evdir. Elektronika götürüləcək, qalan bütün əşyalar qalır. Bura e, həyət evinin ön hissəsidir. Tam et daşla döşəmə hissəsidir. Həyətinə bir 2-3 maşın daxil ola bilər. Komunal xətləri, qaz, su, işıq, kanalizasiyası var. Qeyd edim ki, bu evin 2 kanalizasiya xətti var. Bura evin bisetqasıdır. Baxın, belə bir gözəl bisetqası var və burdan evin Arxa həyətdən keçmək olur və mərtəbə hündürlüğünə böyük bəzliyəmsi vardır ki, buranda istəsəz gələcəkdə ev kimi istifadə etmək olar. Yəni buranı ev kimi istifadə etsəz, artıq bu ev 7 otaq kimi istifadəyə yararlı ola bilər. Həyətin arxa hissəsi baxın belədir. Burana bağ-bağça heç o saxlanılıb, hardasa 3 sot 3 sot yarım torpaq sahəsində ev inşa edilir. 3 eyvanı var. Arxada yerləşən 2 eyvan birbaşa düz gölünə baxır. Ev çox keyfiyyətlə tikilmiş bir evdir. Yaradısı 2018, 2019-cu illərdə inşa edilmiş bir evdir. Yəni həyətinə evin o vaxtdan yeni təzdirilməyib. Yəni, yəni gördünüz kimi belə bir həyətyanı sahəsi var. Alt hissəsi isə baxın belədir. Burdan da gördünüz kimi mərtəbələr arası monolit betondur. Yəni, buranı gələcəkdə ev kimi etmək imkanı var. Buranın mətbəx, buranı qonaq otağı və yataq otağı kimi istifadə edə bilərsiniz. Hündürlük baxın imkan verir ki, buranı otaq kimi istifadə edə bilərsiniz. Aşağı ara kəsmələr də, yəni podvalın ara kəsmələri cüt daşdır. Hər mərtəbəsi qeyd etdiyim kimi monolit betondur. Dəyərliz izləcilər, ev yerləşir masız qəsəbəsində. Mərkəzi ana prospekt yola yaxın yerdə, Əli Yağılavi heykəlinə, Bravo marketə 1 saylı tam orta məktəbə yaxın məsafədə yerləşir. Ərazi olaraq hündür, təmiz havalı, ana yola yaxın yerdə yerləşir. Yaşayışa aid qeyd etdim ki, evdə hər bir şərait qurulub. Əziz izləyicilər, evin birinci mərtəbəsinin giriş hissəsi baxın belə də. Geniş foyerisi var. Bir də qeyd edim, mebellərlə birlikdə satılır, hər mərtəbə simanolit betondur. Burada yerləşir evin eyvan səsi. Hər mərtəbədə evin eyvanı var. 1-ci mərtəbədə və 2-ci mərtəbədə 2 eyvanı var. 2-ci mərtəbə qalxan pilləkənləri mərmərdəndir. Reyal izləcilər, bura evin 1-ci mərtəbəyə yerləşən belə bir qonaq otağıdır. Baxın, belə bir geniş qonaq otağı var. Gördüyünüz kimi təmir də əla vəziyyətdədir. Burda yerləşir evin sanuzeli. Sanuzeldə tam təchizatlı baxın. 1-ci mərtəbədə yerləşən evin mətbəxi. Mətbəx də normal genişlikdədir. Mətbəxdə yerləşən divan götürüləcək sadəcə. Baxın belə bir geniş mətbəxi var. 2-ci mərtəbəyə qalxdıqda, dəyərli izləyicilər, piləkanları qalxan kimi burda yerləşir evin həyəm otağı. Hər mərtəbədə hamam otağı var. Belə bir geniş hamam otağı var. Tam təchizatlı. Burda da dəyərli izləyicilər evin arxaya, duz gölünə baxan eyvanı var. İkinci mərtəbədə yerləşir 3 yataq otağı. 1-ci yataq otağı. Və burda da divan götürüləcək. Hər mərtəbədə olan Yəni 2 əşya götürüləcək, bir də elektrik avadanlığı. Qalan bütün avadanlıq qalır. Yaşağa tam hazır, paket sənəd, ipoteka edə yararlı bir evdir. Qiyməti dəyərli izləyicilər 99.000 dollarla satışa çıxarılıb. Real alıcı ilə qiymətdə razılışma olacaq. Və burada isə həyətinin ön hissəsinə baxın, eyvanı yerləşir. Əlavə məlumat üçün zəng vurub maraqlana bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər.